Geliş kişiyle bağlı. Zengimiz geldi mi? Kızları hiç zeh vurdu mu? Aha. Aha. Yeliş kişi, ümumiyyətlə sizin qardaşınız, bacınız, qardaşınız uşaqları, bacınız uşaqları var mı? On uşaq böyütmüsünüz onlardan da. Onlar da hay vermirlər səsinizə. Ay yeliş kişi, bu belə ola bilməz axı, belə... Mikrofonu götür hələ zəhmət olmasa. Hə, belə olmaz axı da. Yəni bu dərəcədə də olmaz. Nəsə bir adam bir hay verməlidir axı sənə. Olmaz uşağı ola, səni efirdə görə və zəh vurub deməyə ki, ay kişi, belə deyil axı, ora niyə çıxmısan? Yox, indi bir nəslin çörəyi lap gəlsin. 70-ci ilə kimi onları mən saxlamışam. 70-ə kimi. Evləndən sonra da onlara baxa bilməmişəm. Yəqin mən belə başa düşürəm, Zaur. İnsan psixoloji varlıq olduğuna görə hərdən bir içində öz-özünə cavab verməli olur. Yəqin vicdan qarşısında cavab verə bilmədiklərinə görə efirə qoşulmurlar. Mən belə başa düşürəm. Mən belə başa düşürəm. Siz dərmanlar qəbul edirsiniz? Ümumiyyətlə, nə dərmanları qəbul edirsən? Təzyiqinə görə? Hə, ümumiyyətlə də belə deyək. Mikrofona zəhmət olmasın. Təzyiq şəkər. Təzyiq bir də şəkərə görə. Başqa heç bir dərman qəbul eləmişsiniz? Heç bir dərman. Hansısa xəstəxanada yatmışsınız, eləmişsiniz, müalicələr almışsınız? Bir dəfə operasiyaya yatmışam, 92-ci ildə. Ondan sonra yatmamışsan? Yox. Bir dəfə də o əyağıma getdim, bir ay deməli. Özələ plat elədim, özələ. Ondan sonra heç nə, mən hara, xəstəlik hara. Üçüncü anam mənə 9 il süd verib. 9 il? Bəli. 9 yaşına kimi əmirdə. Yox, 9 yaşına qədər süd gəlir. 9 yaşa kimi anam məni südlə dolandırıb. Nə südü ilə? Belədir də. İbn Cədi güclüdür də. Yox, normalda qadının südü 2 yaşına qədər uşağın kəsilir, 9 il gələ bilməz axı süd. 9 il anam mənə süd verib. Mənə artıq yavaş-yavaş hər şey aydın. Mən yadıma düşür anam mənə süd verəndə. 9 olmaz da, yeliş kişi. Bəli, bəli, məktəbdə oxuyurdum. Gedirdi, bir yana qısılırdı, kasıbçılırdı. Ola bilər elə bir şey. Doktor, ola bilər elə bir şey. Düz deyin, sən qara ciyərlə bilmirəm, o nə əlaqəsi var, amma ki, mikrofon verin də doktora. Bir dən görüm, 9 yaşına qədər süt verməyəm. 9 ili bilmirəm, 3-4 il. Yox, yox, 3-4 il olur. 5 ili mən tam əminəm ki, olur. Yox, bilirsən necə ola bilər. 5 ili özüm əminəm, ona görə də bunu təsdiqləyə bilərəm, amma onunla yuxarını deyə bilmərəm. 9 il. Bilirsən necə ola bilər, saxsaq qal. Səndən sonra balaca uşaq var. Balacası mən olmuşam. Normal hal deyil, olubsa da bu patologiya. Yox, bildim, yox. Normal olmamalı. Yox, ola bilər ki, aclıq dövrünə düşsün. Məsələn, qadın süd verdi ki, gəlirmi? Mən bilmirəm onu. Yəni ki, onun kəsilən bir vaxt olmur ki. Bəli, bəli, kəsilir. Şeylə bağlı deyil. Olubsa da bu patoloji bir aldı. Aclıq elə idi, 40-cı təvəllüdüm. Bəlkə süd olmayıbdır, sadəcə olaraq səni sakitləşdirməkdən ötürü döşünü verib ki, qoy uşaq bundan bir psixoloji olaraq təsəlli tapsın. Bəlkə bu ola bilər, amma 4-5 ilə 100% qarantım var ki, bu ola bilər, mümkündür. Əslində, normalı 2 ildir, Zahir müəllim. 2 ildən sonra kəsilməlidir, çünki o artıq psixolojiyə çevrilir, onu kəsmək də çətinləşir. 2 ildən sonra ziyandır hətta, olmaz. Kəsmək lazımdır. Yox, indi çox güman ki, burada o 9 il mənim üçün bilirsiniz nə anlayışdır. Bəlkə bir ana öz balalarını dolandırmaqdan ötürü, yəni aclığını, bəlkə düşünüb ki, gələr südün, bəlkə boğazına bir qurtum nəsə gedər. 9 yaşındakı uşağa o nə qədər süt versin ki, o doysun və ya... Burada doymaq söhbəti getmir axı, burada sadəcə olaraq psixoloji olaraq o məqamı adlatmaq, mən belə düşünürəm. Mən belə fikirləşirəm ki, sadəcə olaraq... Ətri, ana ətri. Hə, ananın qoxusu, ətri. Psixoloji doyum ola bilər. Psixoloji doyum kimi ki, qoy görsün ki, ana olaraq... Amma da normal deyil. Yəni, bir imkanı olmayan ananın verə biləcəyi yeganə çörək onun dörşüdür də. Yəni ki, uşağına verməkdən ötürü. Başqa nə eləyə bilər ki? Yəni ki, nə edə bilərdi ki? Mən ancaq mənəvi tərəfini fikirləşirəm, bilə bilmirəm. İmkanı olmayan çox ailələr var idi. Onda belə çıxır...
Hamısı. Şimdi böyle olub da, burada böyle olub da. Bu demek kənara çıxmadı da yani. İndi hamı hepatit C'ye göre arvadım boşanmış ki, görürsünüz beləsi də var.